direktoru Rəna Hüseynova, siz eləmədiyiniz burada qanunsuzluq qalmır. Oğlunuzu texniki işçi kimi yazdırmısınız, amma ortada yoxdur. Burada tərbiyəsiz bir müəllimi, tərbiyəsiz bir müəllimi işdən çıxarmırsınız, əxlaqsız müəllimi. Sonra da tərbiyəsiz bir şagirdi də çıxarmırsınız. Bütün sinfi darmadağın edib pis günə qoyub. Başa düşürsünüz? Siz bütün Siz burada bura məni təhqir eləyə oğlunuzu texniki işçi Siz kimi bura burada bir məni dənə təhqir kişi, bir eləməyə dənə kişi gəlmisiniz. texniki işçi yoxdur. Bir dənə burada kişi texniki işçi yoxdur. Onu Sizin günahkar elədi. mən deyiləm. Sizin günah, onun günahkar siz oğlunuzu texniki işçi yazdırmısınız. Amma Onu ki, siz burada aydın yox, yoxdur burada. Burada Onu siz burada aydın yoxdur. Onu o qanunsuzdur. Oğlun o öz yaxın qohum işləyənməz. O yaxın qohum işləyə bilməz. Başa bütün burada qanunsuzdur. Yaxşı məni 5-4 dəfə işdən çıxarmısınız. Nəyin müqabilində? Çünki sizin yalanlarınızı ifşa edirəm. Sizin 16 oktyabrda sizin bütün hər iki dərsinizi mən əvəz elədim. Psixoloq da riyaziyyat müəllimi dərsini deyər. Aşağı Siz mənim dərsim olsun. sizin də 16 oktyabr 2023-cü ildə mən sizin dərsinizi demişəm. Burada siz özünüz yox olmamısınız. Dəfələrlə sizi ən azı 28 dəfə mən bütün qeydləri götürmüşəm. 28 dəfə sizi 5 dəqiqə, bəzən 5 dəqiqə, bəzən 10 dəqiqə, 15 dəqiqə sizin dərsinizi keçmişəm. Qanunsuz şəkildə yaxşı müəllimə əgər sertifikasiya balı əsas götürülürsə, sertifikasiya balı olana sinif daha yüksək bal olana dərs vermirsiniz, az olana götürürsünüz, verirsiniz. Nəyin müqabilində? Nəyin hansı nəyin müqabilində? Hansı sizin zavuçunuz götürür uşağı başına qapaz vurur. Nəyə görə? Siz özünüz 6-cı sinif uşağı deyir ki, 6-cı uşaqdır. Siz Rəna müəllimə götürdü, uşağın qulağını dartdı. Nə sizə kim bu haqqı verir ki, götürürsüz uşağı təhqir edirsiniz? Daşqındadır. Başa düşürsünüz? Xahiş edirəm. Xahiş eləməyin. Siz Əsəblərimlə bu cür oynayın. ləyaqətsiz, yaramaz bir idarəçilikdən siz mən dəvət edirəm ki, Sizin elədiyiniz istefa təhqirlər var, istefa verəcək. təhqirləriniz var. İstefa Bu verəcək. təhqirlərinizdən yetmiş İstefa vermə. Bu cür bu görəcəksiniz. Baxın. Görəcək kim Görəcəyik. Bu ləyaqətsiz, bu cür bu cür görəcəksiniz. Bütün bu qanunsuzluqlar, bütün bu elədiyiniz əməllərin cəzasını görəcəksiniz.